Bakı, Sumqayıt şəhəri və Abşeron rayonu üzrə sentyabr ayı üçün nəzərdə tutulan pensiyalar artıq ödənilib. Pensiya vəsaitləri həmin şəhər və rayonlarda qeydiyyatda olan pensiyaçıların hesablarına köçürülüb. Vətəndaşlar pensiyalarını Beynəlxalq və Kapital Bankdan verilən bank kartları vasitəsilə həmin bankların bankomatlarından əldə edə bilərlər. Respublikanın digər rayonları üzrə həmçinin dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslərə isə pensiyaların sentyabrın 15-də ödənilməsi nəzərdə tutulub.